tanınmış fəlsəfə doktoru Mail Yaqubun az maaş verildiyi üçün Xəzər Universitetindən çıxması xəbərinə Ali Təhsil Müəssisəsinin təsisçisi Hamlet İsahanlı cavab verib. Universitetin təsisçisi bizim yola açıqlamasında iddianın əsasız olduğunu deyib. Mən düşünürəm ki, ona cavab verilib. Azərbaycanda ən yüksək məvacib verən universitet Xəzər Universitetidir. Bizdə 2000-3000 maaş alan müəllimlər var. Bu adam əxlaqsızlığa görə qovulub. Gərək öz ayıblarının üstünü açmayaydı. Buna dərs vermək istəməyə bilər. O özü bizə yalvarıb ki, mənə bir dənə dərs verin. Bir dənə dərsə nə verilməlidir ki? Onu müəllim kimi saxlamayıblar. Xəzər Universiteti yüksək məvacib verir. İndi əmək haqqı rəsmi verilir. Vergilərdə də yoxlatmaq olar. Onu universitetdən qovmaq haqda qərar çıxarıblar. Bütün sənədlər də var. Şikayətlər, yazılmış müraciətlər. Nizam-intizam komissiyasında rəyi var. Ləyaqətsiz bir hərəkət edib. Ona görə də qovulub. Sadəcə o nəyə görə qovulduğunu gizlədib. Bütün olanlar sənədləşdirilib. Hamlet İsaxanlı özünü atel tikdirməsi məsələsinə də toxunub. Qaldı ki, Xəzər Universitetinin rəsmi ateli istirahət mərkəzi var. Üstündə də yazılıb. Konfrans və istirahət mərkəzi. Bütün universitetlərin istirahət mərkəzləri var. Bu atel mənim deyil, universitetindir. Mən bu məsələlərə qarışmıram. Sadəcə universitetin idarə heyətinin sədri kimi universitetin inkişafı ilə məşğulam. Bu adam ömür boyu mənə yaltaqlanan olub. Mənim də yaltaqlanan adamdan zəhləm gedir. Çünki onlar sürüşkən olurlar. Onu başa düşürəm. Çox pis vəziyyətdə qalıb. Çox pis şeyə görə qovulub. Ona görə belə açıqlamalar verib.